Əvvəlcə bir Facebook hesabı açın və onun daxilində bir səhifə yaradın. Daha sonra Instagram hesabınızı bu səhifəyə bağlayın və kompüterinizdə Facebooka daxil olun. Açdığınız səhifəyə girin, səhifənin kənarındakı ayarlar hissəsindən ard-arda məzmun studiyası, məzmun kitabxanası, paylaşılanlar və Instagram menüsünü seçin. Beləcə qarşınıza bütün paylaşdığınız postlar çıxır. İstədiyinizi işarə edərək silə bilərsiniz ya da ilk postu işarə edib, shift düyməsinə basılı saxlayaraq aşağıya doğru gedin, oradan bir postu işarə edin və beləcə həmin aralıqlardakı bütün postları işarələmiş olursunuz.